Məlum olduğu kimi, Konstitusiya Məhkəməsi Bakı Apellyasiya Məhkəməsinin müraciətinə əsasən yeni qərar qəbul edib. Həmin qərara görə Azərbaycanda ipoteka krediti borcu olan şəxs vəfat elədiyi təqdirdə həmin borcu məhz vərəsə olan şəxs ödəməli olacaq. Bəli, bu məsələyə, qərara münasibət isə heç də bir mənalı olmadı. Biz də TV müsabat olaraq paytaxt sakinləri arasında bu qərara münasibəti öyrənməyə çalışacağıq. Qalmazdı da, yəni valideynin o evlatları yoxsa bizə qalmazdı, biz ödəməliyik. Qanunla qanunluq eləmək olmuyor. Yəni onlar nə deyilsə odur. Ölən insan bəlkə imkanı var, o ödəyə bilir. Onun qohum əqrəbəsi və yaxud da ki, yad insan kim eləyə bilər ki onu? Razı deyiləm, o, bəlkə o həmən ödənilən insanın imkanı yoxdur. O, hökumət özü eləsə laf yaxşı olar. İpoteka götürmüşsənsə demək, nəsə fikirləşirsən də ödənməlidir. Bu hökumət bağışlamaz başlasın, sən ev varırsan, sən ipoteka götürürsən, kimsə ödəməlidir, ya zamin ödəməlidir, ya da evlatlar ödəməlidir. Məsələn, sizin maddi imkanınız var, məsələn, evlatlarınızın elə bir imkanı olmasa necə? İmkanın oldu olmadı ödəməlisən də, hökumətin hökuməti eləməzsən ki, hökumətin qoyduğu qanun qanunda. Ödəmək məcburiyyətindədir ki? Bəli, artıq qərar elə verildi. Başa düşməyən vəfat olan vəfat oldu. Yaxşı, varis necə bölünəcək onda? Məsəl üçün, üç övladı var. Üç övladın arasında necə bölünəcək varis? Yəqin ki, o da üçlü qanun olaraq üç nəfər arasında paylaşılacaq. Yəni, ödənməsə, onsuz da vəfat olunub da bu. Ödənməsə, yəni, hansı bir övladına ehtiyacı varsa pay verilsə, ondan daha məsləhətlidir. Nə mənada pay verilsə? Yəni ki, məsəl üçün, ödəyib yarısını ödəyib. Məsəl üçün, belə deyək, 60 minə götürüb, 50 min ödəyib, 10 minə qalıb. Onsuz da vəfat olunub, düzdür. Belə 10 mindəki keçsinlər, versinlər ola. Bağışlasınlar deyirsiniz. Əlbəttə ki. Yəni, əgər ona qalırsa, yəqin hər halda onun üçün olacaq ki, əgər o ev kiməsə qalmalıdır, varis kimi kiməsə qalır, ödəniş edə bilər də. Yəni, normal bir haldır. Mən yaxşı baxmıram, bəlkə onun varisinin heç imkanı yoxdur, ya uşaqdır, balacadır. Ona görə yaxşı baxmaram. Yəni, hansısa güzəşlərin olması, yəni bu etmələ? Yəni, əlbəttə, güzəşlər olmalıdır, ailədə vəziyyətini, onun varisini nəzər almaq lazımdır, işi gəliri nə qədərdir. Belə düşünürəm. Məncə doğrudur da, təbii ki, ödəməliyəm. Valideynlik borcu baxımından? Onsuz da borcun ödənilmir. Hamının fikrini hörmətlə yanaşıram, amma özüm ödəyərəm. Belə də olmalıdır da, kimsə boynuna götürməlidir. Düzgün baxmıram belə fikrə. Ki, rəhmətə gedən insan, ola bilsin ki, imkanı var. Bilim mən, varis mən qalmışam, mənim də imkanım yoxdur. O necə ödəyə bilərəm? Dövlət ödəsə daha yaxşı olar. Ödəməlidirlər də. Yarısını mən ödəmişəmsə, məsəl üçün, indi məndən uzaq. Qalıb yarısı. Yarısını da evlatları ödəsin ki, ev onlara qalsın da, itirməsinlər yarısını. Hər adam qabaqcadan verə bilməz axı, necə, nə olacaq irəli illərdə, onu bilmək olmaz axı. Ona görə bu belə çətin məsələdir. İpoteka, biz deyərlər, şey, bankın mülkiyyəti də sayılır. Orada indi sən o əvvəl hesab edirsən ki, 6000 ənindir. Acayilə deyir, bank pulu verir bax ona. Ona görə onlar da haqlıdırlar ki, biz deyirlər, sən işi əvvəldən bilməlisən, ipoteka götürəndə fikirləşməlisən ki, sənin mülkiyyətində imkanın varsa götür, imkanın yoxdursa götürmə. İpoteka götürən özü sığortalayır, öz canını sığortalayır. Əgər o canını sığortalayırsa, onun aidiyyəti olmalıdır ki, bu deməli, vəfat eləyəndə bu sığorta onu ödəməlidir. Məsələn, insan xəstə ola bilər, 3 ay, ya da işdən çıxarıla bilərlər, imkanı olmaz ki, pulu versin. Baxır da ailənin imkanına, elə bəlkə şəhid ailəsidir, ya da az təminatlı şəxsdir, onları nəzərə alınmalıdır. Yəni, onu araşdırılmalıdır, elə bilə, yəni, ailə başçısı yoxdursa, o, düz eşitmiş ki, şəhid ailələrinin bəzilərinin silinib, bütün ləğv olunub. Az təminatlı şəxslər çıxmaq şərtində, yəni digərlərinə məncə elə düzgün qərardır. Ümumiyyətlə, bilirsiniz nətərdir? Bu patiyaxı götürmək elə biraz çətin şeydir. Bu bir, ikini də əgər götürsəm də, deməli, övlətlarıma görə götürürəm. Mənim üçün lazımdır. Onlar da bir şəkil bunu ödəməlidirlər. Yəqin ki, ödəməlidirlər, hə. Amma ödəməsələr lap yaxşı olar.